Videoları izləyərkən bəyənməyi, abunə olmağı və abunə olduqdan sonra çıxan zıngrov butonuna toxunaraq bildirişləri aktiv etməyi unutmayın. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Bu dəqiqələrdə Mingəçevir su elektrik stansiyasında tüstülənmə baş verib. Bu barədə Mingəçevir sakinləri Baku WS-in qaynar xəttinə məlumat veriblər. Verilən məlumata görə hadisə yarım saat bundan əvvəl qeyd alınıb. Hadisə nəticəsində bəzi yerlərdə işıqların söndürüldüyü qeyd edilir. Hadisə barədə Fövqəladə Hallar Nazirliyi ilə əlaqə saxladıq. Nazirliyin mətbuat xidmətindən Baku WS-ə bildirildi ki, stansiyada yaranmış problem aradan qaldırılıb. Xırda texniki hadisə olub, heç bir ciddi müdaxiləyə ehtiyacı olmayıb. Hadisənin qarşısı dərhal alınıb, problem aradan qaldırılıb deyə məlumatda bildirilib. Videonu bəyənib kanala abunə olun ki, xəbərdar olasınız. Bizi izlədiyiniz üçün təşəkkür edirik.